Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Rabbimizə şükürlər olsun. Uca Allahın salamı, salavatı Peyğəmbərimiz sallallahu aleyhi ve sellem onun əhl-i beyti əshabından üzərinə olsun. Uca Allah təala bizi ailəmiz qorusun. Baxın, dörd şey vardır ki, el-kibr, təkəbbürlük, el-həsəd, həsədkarlıq, el-qadab, qəzəblənmək və şəhvə, şəhvət istəklərə, yəni haramlara yönəlmək. Bu dörd dənə şey, baxın, deyir. İbn-i Qeyyim buyur ki, zəvalül cibəl ən əməkinihə. Yəni, dağlar yerindən oynatmaq, dağların yerindən tərpənməsi rahatdır. Neyin ki, bu dörd dənə şeyin insanın qəlbindən çıxmasında. Subhanallah. Yəni, kim bununla imtihan edilibsə, bunları tərk edə bilmirsə, düşünün, elə bir çətindir ki, dağları dağıtmaq rahatdır, amma bunları insanın qəlbindən söküb atmaq da çətindir. Subhanallah. Kibir, təkəbbürlük, həsəd, qəzəb, hər şey əsəbləşən və şəhvə, şəhvətə uyma, zinakarlıq, öz boş-boş istək arzularına uyma, pis işlərin arxasına getmək. Subhanallah. Allahım, sən bizi, ailəmizi, övladlarımızı qoru. Həmçin, baxın, gözəl bir fayda. Bəzi insanlar cümə günü, cümə namazına gedirlər, amma cümə namazına gedir, biri telefonla oynayır, birisi təsbihlə oynayır. Xütbə, imam xütbə oxuduğu zaman onu sən dinləməlisən ki, sənin cümən kamil olsun. Baxın, Səid ibn-i Cübeyr deyir ki, tabirlərdən birisi, imam xütbə verdiyi zaman, danışdığı, xütbə etdiyi zaman, mənim danışmağım deyir, inanın, danışmağımdansa, yəni boş-boş işlə məşğul olmağımdansa, mənim başıma deyir, şallaq vurmasını daha deyir. Xeyirlidir, nəinki mənə danışmaq. Yəni, getmirsən xütbəyə, xütbəni dinlə. Bəzi telefonla oynayır, bəzi təsbihlə oynayır. Subhanallah. Şallahla deyir, mənim başıma vurmağım mənim üçün xeyirlidir. Nəinki deyir, imam xütbə verdiyi zaman deyir, danışmaq deyir. Olmaz. Sənin nədir? Cümənin savabları neynir? Azalır. Subhanallah. Bəzi insanlar buna indi diqqət etmirlər. Allahım, sən bizi qoru, ailəmizi qoru, evladlarımızı qoru. Dünyasını dəyişən valideynlərimizin məkanı cənnət eylə. Allahım, sən bizi evladlarımızı islah eylə. Allahım, sən bizi sonumuzu gözəl eylə. Şəhadət kəlməsi ilə sənə qovuşan qullarını eylə. Allahım, sən bizim vətənimizi qoru. Məkir düşmənlərin hilələrindən, fitnələrindən, fəsadlarından ölkəmizə qarşı fitnə fəsad etmək istəyənlər. Allahım, öz fitnələrində həlak eylə, öz fitnələrində məhv eylə. Allahım, kim ölkəmizə qarşı fitnə, fəsad, hilə qurmaq qurursa, istəyirsə, Allahım, sən də öz əzəmətli gücünü, qüdrətini onlar üzərində bizlərə göstər. Amin.